Tağbəli kəndi de düzdür. Bura köhnə üzümlüklərin yeridir. Bax dəmir armaturların yeri də qalır. Qabaqda görünən ev qalıqları. Tağbəli kəndinin evləridir. Tağbəli həm yolun sağı da, həm yolun solu. Düzdür mü? Bəli. Bax bura Tağbəli uşaq bağçasıdır. Lap o karşımızda belə bax çox dağılan bax bu. Belə köma. Bəli, uşaq bağçası. O təzə tikilidi köhnə. Bu tikilmişdi 80-ci ildə. Təzə daşıymış da bir sözlə. Təzə daş olanları sökdülər. Qalanları da insanların yaşadığı yerləri idi, düzdür? De bura Tağbəli mağazası. De bax bu daş yığınağı görürük. De bu yaşıllığın böyrü. Bəli. Tağbəli dükkanı, rəhmətli Abbasın dükkanı deyirdik. De bax bura. Hə. De burada Tağbəlinin artizanının de betonları durur, özü yoxdur. Artizan. Hə, bu ağacın yanında görünən. Bəli, de beton bilim çıxış bilir. Bəli. Burada da bir kafe var idi. Sonradan tikilmişdi 85-86-cı illərdə. Bax bu da bu dağıntının yerində, hə? Bəlkə dağıntının yerində o. Onun heç izi tozu qalmayıb. Yox, o sonradan tikilmişdi kafe idi. Bu da bizim Tağbəli cəmiyyətinin yaşayış evlərindən hansıdır. Bura köhnə dərmanın yeridir. Bir dəqiqə. Bu uçuq köhnə dərmanın yeridir. Bu? Bəli. Sonradan buranı işlətmədilər, Sovet hökumətindən silah siftələr işləyib. 50-ci illərdən qabaqdan işləyib. Sonradan işləməyib, gətdilər bura toxma çar, çəkildi, işdə qurt saxlamaz. Buranı çəkildi, elədilər ki, cəmiyyət ondan bəhrələnsin, barama salmasın. Bəs o dərman nə kimi istifadə olunurdu? Dərman, un dərmanı. O sonralar istifadə olmayanda elə yararsız qalmışdı. Yararsız qaldı, dağında. Bax bu nədir bu, bax bu. Bu erməninin bizdən sonra, də işğaldan sonra qurduğu biri budur, biri də deyə Tağbəlinin girişində. Hə, deyə bax görünür. Mirəhmət kişinin evi ilə Kamil müəllimin evinin arasında onlar orada müşahidə edir. Onların pləkəni var, mən çıxmışam ora. Arxadan, pləkən arxadan çıxırsan, orada müşahidə edirsən. Dəmir konstruksiyadır, müşahidə məntəqəsidir. Bəli. Üstünə çıxırsan. Yox, onun içəridə də oturmağa yeri var, da gözləmək üçün. Onda belə burdan balaca görünür, o yaxınlaşanda iridir, genişdir. Onun içi ilə adam. Bunlar bizdə keçmiş, biz şaldan qabaq, bunlar bizdə basiyen kimi istifadə olunur. Arsanların yanında basiyen kimi istifadə olunur. Onu söküb, bölüblər, belə stoykalar qoyublar, biri orada, biri çoxdur belə bizdə. Sumada da var, bizdən də var, də Gülcədə də var. Bax belə ermənilər özləri üçün, yəni müşahidə eləmək üçün bax elə şeylər yaradı. Dəmir konstruksiyası. O da məktəb binasıdır. Qədim Tağbəyin evi deyilən. Tağbəyin. Onun arxa fonu da görkəm. Bəli. Əziz bəyin evi deyilən. Orada Sovet hökumətinin vaxtında idarə kimi fəaliyyət göstərirdi. Sonra bu müstəqillikdən sonra özəlləşdirirdilər də, qaytarırdılar, bərpə edirdilər. Bəli. Tağbəyində, Əzbəyində, nəvələri, onları özəlləşdirmişdilər. Biri məktəb idi, biri idarə. İdarə. Bəs onlar özəlləşdiriləndən sonra mülk onlara qaytarıldı? Qaytarıldı, işğal olundu. İşğal olundu. Bəs onda məktəblə o idarəni hara köçürdülər? Tillərdə də eyni vəziyyət olub, Tillər məktəbini də öz nəvəsi geri qaytardığına görə, Rıza bəyin nəvəsi. Orada yanında məktəb deyib, məktəb ora köçürdüblər, mülkü veriblər nəvəsinə. Burada necə olub? Yox, bu məktəb işğala qədər çox bərbat vəziyyətdə fəaliyyət göstərir. Amma Əziz bəyin o nəvəsi. Şimdi deməli, Əziz bəyin nəvəsi də Əziz bəydir. Onun oğlu Əmrah o evi özəlləşdi də Əziz bəyin evi. Onlar gəldi yığışda, hətta oldu. Amma məktəbi özəlləşdirmişdilər, hələ məktəb tikilməmişdi deyin, hələ məktəb fəaliyyət göstərirdi. Hə, aydındır. Çünki burada Suma Tağbəli məktəbi gedirdi bu. Sumada 8 illik məktəb açıldı, Suma qayıtdı, ora 8 illik. 10 illik qaldı bu? 10 illik qaldı, 2 illik gəlib burada keçirdi. Hə, aydındır. Böyük kənddə, hə, Tağbəli? Yox, bu 4 para kənddir, Güllücə Sovetliyi, ən böyük kəndi Güllücədir. Güllücə, Suma, Tağbəli. İlxçılar. İlxçılar. İlxçılar da balacadır. Tağbəli də, Suma da. Ən böyüyü onun Güllücədir. Güllücəyə hələ 80-cı illər 500 evli Güllücə deyirdilər. 500 evli? 500 evli. O vaxt üçün böyük. Tək Güllücə. Sovetlik yox. Yeri gəlmişkən, bu kənd haqqında məlumatı mənə Səhliyalı müəllim verir. Güllücədən də özü. Bəli. Və çox gözəl məlumatı var bu ətraf.
bu kentler hakkında. Çok sağ olsun ki bize müşayetçiliği eləyir bu seferimizde. Əslində məqsədimiz başqa çəkiliş aparmaqdır. Yolumuz buradan düşdüyünə görə elə dayanmışıq. Bu kənd haqqında da bir məlumat topluyuruq ki, tarixdə qalsın.